Said. Said. Evde olduğunu bilirim. Telefona cevap vermirsense verme. Sadece demek istiyordum ki evde oturup yas tutmak hiç neyi düzeltmez. Gerek oturup akıllı fikirleşip gece olmamış bir yol tapak. Alo Said. Baş üste, ağıl ustası. Başka emriniz? Hı. Birinci dəfədir görürəm ki, mağazaya səhər tezdən gedirsən. Mağaza? Elə deyirsən, sanki atamın mirasıdır. Fərzat hələ yatıb? Xeyr, səhər idmanına gedib. Hara getmişdi ki, gecəni bu qədər gec gəlib? Sən məndən soruşursan... Kimdən soruşmalıyam? Mənə deyir, bəyəm. Hara, otur yeməyini ye. Mağazanın fakturasını unutmamış aparın. Maaşını daha tez almışsan.
Necə bəyəm? Axı ay sonu gələndə gün sayırdın. Sənin bu işlərlə nə işin var? Bu pulu gizlət, uşaq tamahını salmasın. Birazını Fərzadə verim. Lazım deyil. Dünən mağazaya gəlib zorakılıq eləyib. Səndən pul aldı. Yəqin dünən maaşını dostlarını sovurub. Mağazaya gedirsin, ağa nadir. Əlacım olsaydı, bir daha o xaraba qalmış ayaq qoymazdım. Niyə? Olmayaq, səhərindən davan düşüb. Mən uşağam ki, məndən dava eləyə. Səncə ömrümün sonuna qədər orada dayanıb ayaqçılıq eləyəcəm onun üçün? Axır ki, bir gün mən də özümə bir adam olacam. Daha nə zaman? Yaz gələndə... Özümə bir adam olacaq. Bilirəm, bilirəm cənab mayor, siz öz işinizi görürsünüz. Mən də gəlsəm ora əlindən bir iş gəlməz. Ancaq burada əlimi əl üstə qoyub bekar otura bilmərəm. Müştərilərin siyahisi? Bəli, bunların birazı sabitdirlər, birazının da kim olduğunu bilmirik. Hələ siyahi nə üçün? Biz ki onun kim olduğunu bilirik ki. Aha, yəni siz deyirsiniz ki, mümkündür müştərilərin biri ilə əl bir olsun, hə? Oldu, oldu, baş üstə. Mən birinci fürsətdə gələcəyim qulluğunuza. Baş üstə, çox yaxşı. Mütləq, xudafiz. Salam, acı. Salam, əleyküm. Haradasan, ağa sən? Elə buradayım, acı. Sizinki çox yaxşı xəbərim var, dərdi sər. Bəli, dərdi sərindən xəbərim var. Bizi də ki saymırsan. Bax, Hacıcan, əgər danlamağa gəlmirsənsə... Bəli, danlamağı da var. Ancaq o yerində. Ona da çatacaq. İrəli gün bu dükanda səs-küy saldığım zaman belə bir günü gözləyirdim. Allaha şükür. Allaha şükür ki, siz ağıl ustasının bütün düşündürləri mən cahilin başına gəldi. Allaha şükür. Sən məni nə zənn eləyirdin? Düşünürdün bir neçə sancılı və atmaca sözlə çəkilib səni öz bədbəxtliyinlə yalnız bıraxacaq? Bazarın işidir, əzəl gündən belədir. Biri sınqın düşəndə başqaları onu himayə eləyərdilər. Biri yıxılanda başqaları onu qaldırardılar. Mən qədim kişiyəm. Əgər məni qaytarsan da belə üzümü döndərə bilmərəm. Hələ döndərsəm də xanımın üzünə necə baxa bilərəm? Bazarda başımı necə dik tutaram? Mənə baxacaq. Başla, mən biraz dili açıyam. Üzü qırmızıyam yəni. Sən istəyirsən sabahdan qolunu çıxırmayıb düşəsən mənim işimin dalısıza ki, hamı desinlər, maşallah, maşallah, Acabbasa. Bax mərifətinə mən ona. Cahil qaynının işinin dalısıca düşübdür. Sonra da kişi, yəni qədim kişilər deyəsən, mən də ki, əzilmişəm ortada. Yəqin sən də istəyirsən bazarda haysalasan ki, Acabbas namərd adamdır və bu bədbəxtlikdə özünü bilməməzliyə vurub. Yox, ağa səy. Mən fikirləşdiyin o namərd adam ya da başqalarının mənim haqqımda ürəyin istədiyin kimi düşündükləri adam deyil. İraq canım. İndi bu gizli işləri qoy qırağa səyir. Nəyin varsa tök ortalığa. Görüm, nə eləmək olar. Çox yaxşı. Bu əclaf müştərini hardan tapmışsan? Nə bilim, müştərilərin biri Nadirə tanıtdırmışdım. Elə bu qədər tanıyırdın? Yox, Almaniyadakı biznesindən danışdı mənə. Neçə şəkil Frankfurtdan göstərdi. Elə bu. Hesabını necə? Bankdan soruşdun? Bəli, bəli, bəli. Nəticəsiz idi. Hamısını qabaqca polisə demişəm. Dünən axşama qədər polisdə idim. Daha heç iş qalmayıb eləməyim. Belə zamanlar həmişə bir iş görmək olar. Ancaq adam narahatlıqdan fikri ona çatmır. Nə iş məsələ? Bax, sən indi bir nəfəri göndər, alıcıları axtarsın.
Nadiri de yolla xalça satanlara, xalçaları axtarsın. Bəlkə heç olmasa bir dənəsini tapa bildi. Hacı can, sizcə Sərmədi o qədər gicbəsərdi ki, xalçaları xalça satanlara satsın. Ay canım, siz niyə axı? Ay canım, sən o adamı tanıyırsan ki. Şəkil, özəllikləri və ona görə bütün məlumatlar polisin əlindədir. Bu adam istəyir xalçaları satıb qaçsın, elə bu qədər. İndi hardan başlamalıyam? Sən Nadiri mənim yanıma göndər. Ona deyərəm neyləsin. Yox, yox hacı. Onun adına bir cızıq çək. Mən Nadirə heç inanmıram. Necə bəyəm? O da qarışıb bəyəm. İstəmirdim sənə deyəm. Ay canım. Ana, kime zəng eləyirdin? Zibaya halını soruşmaq istəyirdim. Daha zamanıdır ki, bilsin. Peşman oldun, belə danışmamışdıq. Sonra nə olacaq? Ona gizlədə bilərik. Nə qədər gec bilsə, daha yaxşıdır. Siz ikiz nə danışırsınız? Heç nə. Deyirdim Zibanın anasının yasından, ondan sözüm çıxandan bəri daha zənglərimi cavablamır. Nə üstə sözüz çıxdı? Ana, Mehravə yersiz danışır. Sən niyə inanırsan? Belədir. Bəs mən özünə zəng eləməliyəm. Bəs də ana, o kimdə evdə deyil. Onda mübilinə zəng elərəm. Ana, döz bir dəqiqə. Xahiş eləyirəm. Nə eləyirsən? Neçə dəqiqə döz? Özünə görə deyirəm. Mənə görə deyirsən? Zibanın anasının yasında bir şeylər eşitdim. Əsəbləşib özümdən çıxdım. Nə eşitdin? Niyə uzadırsan? Münir xanım, Zibanın həqiqi anası deyildi. Necə yəni? Münir xanımın rəhmətlik həyat yoldaşı Zibanın öcək atasıymış. Necə yəni? Yəni Ziba heç onların qızları deyil. Onlar sadəcə onu böldüblər. Yox ay canım, bu sözləri mütləq cəmaat yayır. Ziba bir dənə qız idi. Elə buna görə çoxları onu qısqanırdı. Məyər unutduz ki, Mehdadınan evlənmək istəyəndə ata-anası nə qədər nigaran idilər. Deyirdilər bizim qızımızı qoruyun. Yəni onlar bu yekəlikdə yalan deyiblər bizə. Vallah buna da biz cavab verə bilmərik. İstəsən zəng eləyib özlərindən soruşun. Onların qızı deyilsə kimin qızıdır? Biz hardan bilək? Mən ki dedim, onlar onu bir yerdən gətirib böyüdüblər. Hardan? Bir uşağı hardan gətirərlər? Uşaq evindən də? Mehdad da bilir. Mütləq Ziba istəmir bizə bir şey desin. Ana, bu dilaltı dərmanını al ye. Mən bacımın bugünkü hərəkətinə görə üzr istəyirəm. Bundan yaxşı hərəkət eləməyini gözləyirdim. Onlar bizim onlarla sadiq olmamağımız üçün narahatdılar. Sənin hardan gəlib necə böyüdüyündən ötürü deyil. Sağ ol təsəlli üçün. Amma nə mənim dərdim azaldır və nə onları da izah edir. Mən heç nəyi izah eləmək istəmirəm.
Amma her şey benim günahımdı. Mən la başdan atanın sözünə baxıb və hər şeyi ailəmə deməliydim. Çox ürək istəyirdi, elədi? Ziba, məni demək istəmədiyim sözləri deməyə məcbur eləmə. Xüsusən indi ki, anan rəhmətə gedib. Ana, mənə dəxli var. Anan, atanın fikrinə qarşıydı. Evlənməyimizdən qabaq məndən istədi ki, ailəmə deməyim ki, sən... Nəyi deməyəsən? Elə bu uşaq evi məsələsi də. Belə baxma mənə. İnan ki, hər şeyin doğrusunu deyirəm sənə. Hətta indiki o rəhmətli ölü bürəyim istəmirdi deyim onun istəmədiyinə görə. Amma məcbur oldum. O rəhmətli... Sənin xoşbəxt olmağın üçün bu sirrin öz aramızda qalmasını istəyirdi. Amma bilmirdi ki, bu sır öldüyündən sonra bir gündə belə gizli qalmayacaq və qızı bədbəxt olacaq. Bu nə sözü danışırsan? Sən ki, bədbəxt olmamısan. Ömrünün neçə ilini uşaq evində böyüməyin səndən bir zad azaltmaz. Nə mənim, nə də ailəmin yanında. Mən onlarda danışaram, hər şeyi onlara açıqlayaram. Hər şey keçmişdə heç kimi olacaq. Heç nə əvvəlki kimi olmayacaq, Mehrdan. Heç nə. Mən sənin üçün düzəldərəm. Görəcəksən. Salam Ağazay. Bugün mən gec gəlmişəm, yoxsa siz tez gəlmişsiniz? İkisi də. Buyur, otur. Nadir demədi o fırıldaqçını kim ona tanıtdırır? Ağazay. Özü sizə dedi ki, o məramsızı müştərilərin biri tanıtdırıb ona. Ağa, bu ki cavab olmadı. Gərək desin nə zaman və kim, hansı müştəri? O adını bilmir. Keçən həftə bura gələndə mən vardım, elə siz də vardınız da. Yadınızda olsa bir mühəndis idi, qızının toyuna bir cüt bağlı xalça almaq istəyirdi. Aldı. Yox, almadı. Dedi, sabah qızımı gətirərəm, xalçaları görsün. Ki, gəlmədi. Sonra da zəng elədi ki, Almaniyadan təzə gələn bir dostum xalça işindədir. Sizin yanınıza göndərərəm. Bir mənfəətli alverdi də, dedi. Kimin üçün mənfəətli? Mehrdaddı. Çay hazırdı? Bəli. İstəmirəm Mehrdadın yanında az gətirək. Çox yaxşı. Hələ qoy gəlsin, danışaq görək hara çatırıq. Həmişə Mehrdad qardaşın istədiyi yerə çatarıq. İndi siz ikiz otağıza gedin. Sizin yanınızda onunla danışmaq istəmirəm. Ana, o olduğu qədər bizi yad bilib. Sıra səndədir. Özünü narahat eləmə.
Cavandı, təcrübəsizdi. Ürəyini alma. Axı siz bilmirsiniz o necə rəftar elədi anacan. Bu qızın biraz da özümü yoxdur. Gərək başa düşəydi ki, o indi yaslıdır, anasını itirib. Munir xanım doğma anası ilə heç fərq eləmirdi. Bəli, düzdür. Amma o da şok olmuşdu. Bu məsələni başa düşmək ona çox çətin idi. Mənim üçün də başa düşmək asan deyil. Axı bu gizli işlər nə üçündür? Hamısı mənim günahımıdır. Zibanın yox. Hər şeyi məndən görün. Hər halda onlara mühümdür ki, Zibanın hansı ailədə böyüdüyünü bilsinlər. Bəli. Amma özünüz bilirsiniz ki, Ziba hörmətli bir ailədəndir. İndi onların həqiqi qızları olmadığı onun dəyərini azaldır. Bu həqiqət ki, Zibanı uşaq evindən gətiriblər məni narahat eləmir. Hər halda o çox yaxşı bir ailədə böyüyüb, özü də çox şəxsiyyətlidir. Həmən siz ikizin bu xoşbəxtliyi mənə kifayət elər. Ancaq başa düşmürəm. Səndən Ziba niyə bunları bizdən gizlədibsiz? Mənim anam, bu bir ailə sirri idi. Mən bu sirri aça bilməz idim. Mən sizdən üzr istəyirəm. Yanınızda başım aşağıdır. Mən əlizi öpürəm. Amma mən bu sirri aça bilməzdim. Zibanın mənə demədiyi ona görə idi ki, evlənirdik. Vəzifəsi idi ki, hər şey mənə desin. Sən ki, məni tanıyırdın. Bəli. Amma səndən əmin idim. Başım aşağıdır. Amma özüm istədim belə olsun. Çox yaxşı. Özünü üzmə. Bəlkə gördüyün bu işdə bir məsləhət var imiş. Mən heç zaman sizi incitmək istəmədim, heç zaman. Hələ qalsın ki, hörmətsizlik. Çayın soymasın. Salam, bağışlayın vaxtınızı aldım. Ağacaların evdir? Yox. Axı buranın ünvanını mənə veriblər. 10 il olar ki, bu evi onlardan almışıq. Onları mən necə tapa bilərəm? Ağa Nüsrək küçə başındakı meyvə satan əmioğlusudur. Ondan soruşun. Sağ olun, təşəkkür edirəm. Bağışlayın, xuda. Xahiş edirəm. Salam. Salam əleyküm. Salam əleyküm. Bağışlayın, ağa Nüsrət sizsiniz? Buyurun, qulluğunuzdayam. Bir nəfərin ünvanını axtarın. Dedilər sizin qohumunuzdur və siz onu tanıyırsınız. Kimin ünvanını? Cəlal Nəhavəndi. Kim deyib mən onu tanıyıram, hə? Qabaqki evində yaşayan qadın dedi. Yəni tanımırsan? Hələ denən görüm nə işin var? Mütləq gələ biləsən. Cənab, onlar sorğu sualı bitirib, bir kəlmə mənə deyəsən ki, bu adamı necə tapa bilərəm? Yox, çünki heç cürə sənə yaraşmır onun kimi adamla işin olsun, balam. Axı, mənə yaraşır ki, birinə baş ağrısı verim. Mən belə şey ki, demədim ki. Bu sözü demədin, amma səhv eləməsəm, ünvanını mənə vermək istəmişsin. Mən də səhv eləməsəm, ünvanını verməyincə məndən əl çəkməzsən, hə? Belə deyil. Bəli, üzrünü istəsən, səndən belə rahat əl çəkən deyiləm. Çox yaxşı deyərəm sənə. Əlbəttə, ya diri olsa. Hərçən ki, ölü ya dirisinin çox fərqi yoxdur. Alo. Salam, Mehdar. Salam, yaxşısan? Elə bugün iclas var, özünü tez çatdırmalısan.
Yoldasan? Yox, iclasa gələ bilmərəm. Haradasan? İndi harada olduğu mühüm deyil. Məsələ budur ki, iclasa çata bilmərəm. Özün yer ver elə. Özün olmalısan, narahat olarlar. Mən heç nə eləyə bilmərəm. Eləyə bilmərəm nə deməkdir? Bilirsən ki, bu görüşü əldən versək, hansı fürsəti əldən vermişik? Bəli, bilirəm, bu neçə müddətdə heç olmamışam, amma başım qarışıqdır da. Başın qarışıqdır? Bəllidir, nə iş görürsən, Mehrdad? Burax canım, istəməz başıma minnət qoyasan, özümü çatdırıram. Çox yaxşı, işin yoxdur, xuda hafiz. Salam Zibacan, necəsən? Yox, şirkətdə deyiləm, bir işim vardı, bayra çıxdım. Qəbir üstünə? Nə vaxt? Yaxşı, mən bir baş şirkətə gedirəm, işlərim qutulandan sonra özümü çatdırıram, olar? Sağ ol, görüşərik. Salam, bibi. Salam canım, ölə idim, özünü gör nə günə salmısan. Gəl, sənə fincan gətirmişəm. Əllərin var olsun, bibi. Niyə zəhmət çəkdin? Yeməyə iştaham yoxdur, bibi. Peşməncan, üzündə rəhruf qalmayıb. Sən yemək yeməlisən. İstəmirsən, evi dəvət eləyəsən. Bağışla, heç fikrimdə deyildi. Buyurun, buyurun. Peşməncan. Canım. Demək istəyirəm, vəziyyətini başa düşürəm. Bəl. Bilirəm, adama əziz olan birini əldən vermək nə deməkdir. Kök əlimdən bir iş gələydi. Sağ ol, bibican. Sadəcə atamın əlindən bir iş gələrdi. Sadəcə atamın, bibi. Amma heç iş görmədi. Mən də səndən xanəmi kimi ondan incimişəm. Çox incimişəm. Necə yəni? Niyə fikir eləyirsən, mən nənəmin atanla incimişik? İnciməmisiniz? Yox. İnciməmisiniz? Anam ölümündən qabaq hər nə edib? Mən bilirəm, atam səbəb olub ki, Zəhranı itirəsiz. Atam səbəb olub ki, Zəhranı itirəsiz. Hər kəs sizin yerinizdə olsaydı, ömrünün sonuna qədər üzünə baxmazdı. Yox, Peşməncan. Yox. Mən nənəmin atandan narahat deyilik. Mənim alın yazım buymuş, onun günahı yoxudur. Müharibə başlayanda 14 yaşı var idi. Kim gözləyirdi ki, 14 yaşında oğlan gedib top tüfəy arasından 2 yaşında bir uşağı qurtarsın? Öz canını qurtardı, bibi! Öz canını qurtardı! Bəlkə də öz canı olmasaydı, Zəhrandı buradaydı. Sizin qızınız buradaydı. Atam həmişə hamını özünə qurban edir. Məni də özünə qurban verdi. Nuşinin atası ilə danışmağa gəlmədi, bu bəlanı başıma gətirdi. Sadəcə bu bahanə ilə ki, bir müştəri onu aldadı və çəki yersiz çıxıb. Gülməli deyil, bibi, gülməli deyil. Peşmanca, əzizim, atanın işini yaxşı göstərmək istəmirəm. Heç də ona haq vermirəm ki, bu vəziyyətdə səni yalnız bıraxsın. Amma atanın problemi bir müştərinin boş çəki deyil ki, Allah ona rəhm eləməsə, bu dəfə hər şeyi əldən verəcək. Axey, olmaya o milyarderçi müştərisi ki, aləmə rəkram eləyirdi, içi boş çıxıb aldadıb onu, hə? Atabala bir-birimizə tayıq. Həmişə bir şeyi çox çətin ələ gətirib, rahat dəldən veririk. Bəli, mən bilirəm kimə oxşamışam. Atama oxşamışam, mən atama tayam, mən atama tayam. Heç nə bundan pis deyil ki, adam yalnız özünü günahkar bilsin. Təsadüfən heç nə bundan pis deyil ki, adam cahilliyindən ötürü özünü günahkar bilməyə. Peşmanca mənə bax. Mənə tay olacaqsan. Zəhra etdiyi zamandan bəri kimsəni özümə gedən günahkar bilmədi. Sən başqalarından ötürü özünü günahkar bilmisən. Amma mən belə eləmərəm. Sən başqalarından ötürü özünü danlayıbsan. Bibi, mən bu işi görməyəcəyəm. Bibi.
Laylay dedim ucadan, sesin çıkmaz bacadan. Allah seni saklasın çiçekten kızılcadan. Laylay dedim yatınca, gözlerim ay batınca. Canım cefaya geldi, sen hasile çatınca. Lay lay beşiğim lay lay, benim eşiğim lay lay. Sen git şirin yuhuya, çekim keşiğim lay lay. Lay lay dedim yatasan, kızıl güle batasan. Kızıl gülün içinde şirin şirin yatasan. Lay lay dedim can dedim. Anan sesi de. Yuhudan uyan dedim. Sen yuhudan. Uşaklığımda anam hemşe mene lay lay okuyardı. Ama büyüyenden sonra hiç zaman sesini eşitmedim. Lay lay dedim yat dedim. Yastığa baş attım. Bu gecede bu laylayla yatmak istiyorsan. Bala çekim. Yok. Asla fikrini eleyebilmirim ki burada yatım Merdad. Laylası dedim. Öz evimize gidek. Allah. Senle olmak çok yakışırdı. Seni bir şiir kimi söyleyeceğim benim pecmanım. Nuşin. Salam bibi. Salam pecmancan, gel içeri bana. Yok teşekkür. Bir şey istirdim bibi. Nedir ne oğlu? Olar biraz mene pul borç veresen. Mütlak ne kadar istiyorsan. O kadar ki bir iş tapana kadar ondan yaşayabilirim.
Bu nədir? Dostlarımın yanına gedirəm. Sabahdan da iş dalıca gedəcəm. Bu işlər nədir uşaq? Görmə bu işi. Uşaq deyiləm. Hələ təzə böyümüşəm. Öz ayağım üstə durmaq istəyirəm. Mən pulu sənə verirəm, amma bir şərtinə. Nə şərti? Ki getməyi unudum? Yox, istəmirəm bibicən. Pul istəmirəm. Dostlarım birindən alaram. Məsələ pul deyil, Peşməncan. Mən istəmirəm bu evdən gedəsən. Mən qala bilmərəm. Mənlə atam bir-birimizlə keçinə bilmərik, yola getmirik. Oldu. Bir müddət gəl öz yanıma. Bu sözləri beynindən çıxar. Gəlim sizə. Hə? Ki yenə atamın əlinə bahana verim. Elə beləsi də sizi itamlandırır ki, uşağımı əlimdən aldınız. Bilmir ki, bu oyunların günahkarı özüdür. Bəs özü evdə olan vaxta get, əzizim. Yaxşı. Yox, bibi. Daha tez getməliydim. Pejman. Bəli. Hara? Bir-birimizdən uzaq olsaq daha yaxşıdır. Beləsi ikimiz də rahat olarıq. Deyirəm qayda bə. Hansı və ata? Mənlə sən daha bir evdə yaşaya bilmərik. Uşaq olma, qayda bə. Elə budur da. Hər nə elədim adını uşaq oyunu qoydum. Bəs mənim hər işim uşaq oyunu olsa, bu biri də onların üstünə. Sənlə ki, söz eşidirdi. Niyə qabağını almadın? Qabağını almalıydım. Onda deməzdin, ata-oğul işinə burnunu soxuram, ataların rolunu oynayıram. O indi hirslidir. Bir-iki gün sonra özü qayıdar və hər şey düzələr. Yox. Qayıtsa da aramızda bir şeylər pozulub, heç zamanda düzəlməz. Acabbas. Salam. Salam. Mərziyə bilmədin Becman hara buraxıb getdi? Dedi ki, dostlarının birinin yanına getmək istəyir bir müddət. Sən də buraxdın getdi. İndi niyə? Gəl içəri, gəl sözlərimizi danışaq. Mərziyə mənim cavabımı ver. Mən onun qabağını ala bilmədim. Bu uşaq heç özü də bilmir nə eləyir. Çox da qəşəh bilir. O fikir eləyir ki, günah məndədir ki, o qız çıxıb gedib. Hədə elə bu onu sakinləşdirir. İstəyir necə ki, Nuşini əldən verdi, mən də onu əldən verim. Bax, görüyüm, puldan zatdan vermədin ki ona. Mən öncə vermək istəmədim, amma məndən incidi onu. Ay Allah! Bəs pul da veribsən ona. Mərziyəcan, mən sənin bu ürək yandırmalarınla nə eləyim? Səid, mən sadəcə ona pul verdim. Mən ki onu qaçırtmadım. Elə deyim, mən qaçırtmadım. Ay canım az qalım, mən bu evdən çıxıb qaçım. Gərək bu bəla başıma gəlməmiş, bu işi görəydim. Yaxşı haqqını ovucuna qoydu. Salam. Salam. Ebi yoxdur. Neçə vaxtı bəxti əsla gətirmir. Hər kəsin haqqı var səndən savay. Sən məzlum olduğun qədər o hamını incitməyi yaxşı bacarır. Thank you.
Arxayın olun. Mütləq, mütləq. Arxayın olun dedim. Bəli. Yox, ay canım, ona demərəm. Əmin olun, arxayın olun, biraz burada qalsa mənlə yorulub evə qayıdacaq. Arxayın olun. Mütləq. Xuda hafiz. Necəsən Pejman? Çox sağ ol. Mən burada kanapa üstündə yatıram, sən də get otaqda mənim yerimdə. Yox, sağ ol. Sən get öz otağına. Yox, heç olmaz. Get orada yat. Mən kimsənin yerində yata bilmərəm. Mən sənə deyirəm get orada. Vermə nə, kamera tarif eləmə. Mən burada da rahatam da. Çox sağ ol. Bağışla da. Burada heç nə evinizin rahatlığına deyil. Mən hətta daş üstündə yatsam da belə, öz evimdə yatmaqdan daha rahatdır. Axı ömründə rahat döşəkdən başqa ayrı şey üstündə yatmayan bir adam, daş üstə yatmaqdan nə anlar, əzizim? Düzdür ki, daş üstə yatmamışam. Amma istədiyin qədər daş ürəkli adamlardan çəkmişəm, cənab komandan. Sən ürəyin çox doludur. Sənə bir söz deyim, Pejman. Soyuq və dağınaq ev, buz və bayat yemək, boş ciblə yuxarı fason geyim, tələbəlik həyatının məziyyətləridir. Elə belə şeylər yaşayışı gözəl və ləzzətli eləyir. Xatirə olur. Qoy sənə bir söz açıqlayım, Kamran. Dediyim bütün bu sözlər səbəb olmaz ki, mən o isti və rahat evə qayıdım. Hələ kim deyir qayıt? Otur burada, ikimiz bərabər çətinlik çəkərik. Eşitdim atama nə dedin. Ciddi sanma. Axırı gərək bir şey deyəydim ki, rahatlaşsın ya, yox. Bəlkə mən rahat olduğunu istəmədim. Bax, nə sənin ürəyin istəyir, nə mənim. Düzdür bundan belə qərardı biz ikimiz ev bir olaq. Amma mənlə sənin ürəyinin hesabı ayrıdır. Bağışlayasana, sən xəstəxanada olanda bəzi vaxtlar evə gəlib, elə ayaq üstündə bir şeylər yiyib işə qayıtmalıydım. Üşüyəsən, ha? Qoy evin havası dəyişilsin. Ziba, bir dəqiqə döz. Mən özümü yıxaram. Sən istirahat elə, yorğunsan. Mehdad. Bəli, sən buradasan. Sən nəyi mənlə gizlədirsən? Mən səndən bir şey gizlətmirəm. Bəs mən olduqca xəyala dalmışam. Çox yaxşıdır ki, dedin. İndi başa düşürəm. Hər şey təsəvvür və xəyal idi. Mənim uşaqlıq şəkillərim içində olan o sənəd və xəstəxanada anama göstərdiyin həmin o sənəd, çantanın şifrəsini dəyişmək, hamısı xəyal imiş. Mən çantanın şifrəsini sənə görə dəyişmədim. Bəs təsəvvür deyilmiş. Çantanın şifrəsini dəyişmisən. Sadəcə bu neçə gün yas mərasimində idik. Çantaya çoxlu pul qoymaq məcburiyyətində idim. Ona görə şifrəsini dəyişdim, elə bu. Nə gərəyi var idi belə eləyəsən, Mehdad?
Məndən səndən sonra kimsə o şifrəni bilmirdi. Bax, Mehdad, əgər bir yalanı o biri yalanla yoyacaqsansa, danışmasan çox yaxşıdır. Ziba, sən indi yorğunsan. Əminəm, biraz dincəlsən, halın yaxşılaşır. Sənin halın nə ilə yaxşılaşar?